Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel murselin. Ve akibetu lil muttaqin. Ve la udvana illa la zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Ve hlu lukdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar. İlk önce siz salamlayıram. Esselamu aleykum. Ve rahmetullahi ve berekatuh. Ama sonra biz... Mən doktor Mahmud Taxanın hədis üsulu barədə müxtəsər qısa kitablarından, mənbələrindən biri olan Teysiru Mustalahil Hədis adlı kitabın şərhini davam etdirirəm Allahın izni ilə və sonuncu 24-cü dərsdə biz Şaz hədisi götürdük. Şaz hədisi götürdük və indi qaldığımız yerdən davam edirik. Və Şaz hədisin davamı olaraq Şazdan sonra belə demək mümkünsə məhfuz hədis gəlir. Yəni Şaz hədis ilə məhfuz hədis bir-birinin ziddidir belə demək mümkünsə. Nə cür nə ki bundan əvvəl qeyd olunan deməli, məruf hədis ilə, dədəsi, münkər hədis ilə məruf hədis bir-birilərinin ziddidir, bir-birilərinin əksidir. Münkər və məruf bir-birilərinin əksidir, şaz və məhfuz bir-birilərinin əksidir. Bax, bugün bu dərsi götürəcək Allahın izni ilə. Və bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Rabiyən əl-məhfuzu, dördüncüsü məhfuz, məhfuz hədis yəni. Həzə və yuqabilu şəz. Hə, bu, şazın müqabilidir, yəni şazın ziddidir. Əl-məhfuzu və huvə mə rəvahul əvsəqu müxalifən li rivayəti siqat, li siqa, məhfuz hədis, yəni bu, daha güvənilən ravilərin siqa olan ravilərə müxalif olmasıdır. Çünki biz şaz hədis barədə nə dedik? Yəni şaz hədisin tərifi nədir? Şaz hədis, yəni daha üstün deməli daha siqa güvənilən olan ravilərin etdikləri rivayətlərə müxalif olan şazdır. Məhfuz isə şazın ziddidir. Məhfuz isə, yəni ona görə də misal üçün bir hədis rivayət edilib elə bir hədis rivayət edilir və o hədisdə tutaq ki, daha güclü olan həmin hədisin məsələn 10 dana turuqu var. Hansı ki, orada bir məsələ qeyd olunub, hər hansı bir məsələ. Və həmçinin var bir dənə sənəd, hansı ki, orada həmin o 10 turuqda qeyd olunan hökmə zidd olan bir məsələ qeyd olunub. Bu zaman həmin o bir dənə rəvayət olur şaz, 10 dana rəvayət isə olur məhfuz. Yəni şazın ziddi. Hə, indi məhfuz nə deməkdir? Yəni məhfuzun tərifi nədən ibarətdir? Yəni məhfuz hədis şaz hədisin ziddidir. Bu da o deməkdir ki, tərifi bundan ibarətdir ki, yəni daha güvənilən olan ravilərin rəvayət etdiyi hədisin güvənilən olan rəvayətə zidd olması. Yəni, bu da nə demək? Misal üçün, bir misal nə dedik? Dedik, 10 nəfər rəvayəti turuqu, yəni yolları, məsələn, hər hansı bir hökmü qeyd edir və bir nənə rəvayət ona müxalifdir. Və bir dənə rəvayət olur şaz, çünki müxalifdir.
çoxluğa müxalifdir. Yəni şaz hansıdır? Çoxluğa müxalifdir. Məhfuz isə çoxluğun rəvayət etdiyidir. Yəni şazın ziddi, şazın əksi. Ona görə də nə zaman ki məsələn rəvayətlərdə ziddiyyət olanda daha güvənilən rəvayətlərin, ravilərin rəvayət etdiyi rəvayətlər məhfuz olur, daha aşağı səviyyəli ravilərin rəvayət etdiyi isə şaz olur. Bax, bu cür tərcih edilir. Bu cür tərcih edilir. Və sonra nə deyir? Deyir ki, müəllif və misəluhu huval misələnil məskurəni fi nəv-i şəz lakin min tariqil avsaq. Və deyir ki, iki dənə yəni misal bu buna misal olaraq yuxarıda şazın növü barədə qeyd edilmiş olan iki misalı qeyd etmək olar. Lakin bu yol, yəni daha güvənilən olanların yoludur. Yəni şaz olan yox, güvənilən olanların yoludur. Burada da iki dənə misal olaraq nə qeyd olunur? Deməli, burada şaz bəhsində, belə demək mümkünsə, müəllif deyir ki, eynə ya qavuşuzuz? Ya qavuşuzuzu fi sanad, kəmə ya qavu fil mətni əydən? Deyir ki, şaz harada yerləşir, harada olur? Deyir ki, şaz sənəddə olur, necə ki, həmçinin mətində də olur. Sonra deyir ki, hərfu əlif, misəlu şuzuz fi sənəd. Birinci misal gətirir, əlif hərfi, sənəddə şaz olana misal. Və deyir ki, mərəvahu tirmizi və nəsəyi və İbn-i Məcə min tariqi İbn-i Uyeynə ən Amr İbn-i Dinar ən Əvsəcə ən İbn-i Abbas ən rəculən təvaffə alə əhdi Rasulullah sallallahu aleyhi ve sellem təvaffə alə əhdi Rasulullah sallallahu aleyhi ve sellem və ləm yedə' varisən illə məvlən huvə ə'taqahu. Deməli o hədis hansı ki Ət-Tirmizi və Nəsəyi və İbn-i Məcə rəvayət etmişdir. İbn-i Uyeynə yolu ilə, yəni Sufyan İbn Uyeynənin yolu ilə, hansı ki o da rəvayət etmişdir, Amr İbn Dinardan, o da Əvsəcədən, o da İbn Abbasdan, hansı ki demişdir ki, bəs Allah Rəsulu sallallahu səlləmin zamanında bir kişi vəfat etdi ki, o özündən başqa heç bir miras, yəni heç bir miras tərk eləməmişdi, yalnız bir Mövladan başqa ki, bu da onun azad etdiyi quldur. Yəni, ölüm ərəfəsində ki, o qul ki, ona qulluq etmişdir, ölüm ərəfəsində o qulu nə eləmişdir? Azad etmişdir. Ki, bu rəvayəti İmam Əbu Davud Sünən kitabında, Kitabül Fəraiddə rəvayət etmişdir. 2905 sayılı hədisdə qeyd olunur ki, burada müəllif onu ixtisarla mənacan rəvayət etdiyini qeyd edir kitabın haşiyəsində. Və sonra deyir, davam edir yəni, Və tabə İbn Uyeynə alə vəsilihi İbn Cüreyc və qeyruhu və xaləfəxum Həmməd İbn Zeyd fərəvahu ən Əmr İbn Dinar ən Əvsəcətə və ləm yaskur İbn Abbas. Və bundan sonra müəllif deyir ki, və İbn-i Uyeynə tabi olmuşdur, deməli, məvsul olaraq ona rəvayət edilmiş olan İbn-i Cüreycdən və başqalarından olan rəvayətə, hansı ki, onlar da müxalif olmuşlar, Həmməd İbn-i Zeydə, hansı ki, o rəvayət etmişdir, Amr İbn-i Dinardan, o da Əvsəcədən, lakin, Abdullah İbni Abbas qeyd edilməmişdir. Lakin Abdullah İbni Abbas qeyd edilməmişdir. Yəni bir sənəddə Abdullah İbni Abbas qeyd edilmədən, yəni Əvsəcədə
Elə sənəd bitir tabiində, belə deyək. İndi sonra, indi görün nə deyir. Vəlizə qalə Əbu Hatim Əl-Məhfuzu Hədisu İbn Uyeynə və İbn Əbu Hatim bu xüsusda demişdir ki, məhfuz olan İbn Uyeynənin hədisidir, yəni onun sənədidir, yəni yuxarıda qeyd olunan, deməli, Ət-Tirmizi, Ən-Nəsəyi və İbn Məcənin, həmçinin Əbu Davudun rəvayət etdiyi rəvayət hansı ki, yuxarıda tam sənədi qeyd olunur. Sənədi nə idi? Sufyan İbn Uyeynə, o da Amr İbn Dinardan, o da Əusəcədən, o da İbn Abbasdan. Bu məhfuz olan sənəddir. Lakin Abdullah İbn Abbas qeyd olunmayan sənədlə rəvayət olunan rəvayət isə o nədir? Şaz rəvayətdir. O nədir? Şaz rəvayətdir. Ona görə də İbn Uyeynənin Abdullah İbn Abbasdan Abbasın adının qeyd olunduğu sənəd məhfuz olan sənəddir. Hansı ki Əbu Hatim də bunu qeyd etmişdir. Fəhəmmədu İbn Zeyd min əhlil ədalə və dabd və mə zəlikə fəqəd rəccəhə Əbu Hatim rivayət mən hum əksəru ədədən minhu. Buna baxmayaraq sonra sözünə davam edərək deyir ki, Həmmad İbn Zeyd ədalət və zəbd əhlindəndir. Yəni onun ədaləti də doğrudur, tamdır, yəni güvəniləndir, siqadır. Və zəbti də, yəni əzbəri də qəşəngdir. Normaldır, yəni istənilən səviyyədədir, belə deyək. Buna baxmayaraq, Əbu Hatim bununla belə, deməli, yuxarıda qeyd olunan İbn Uyeynənin rəvayətini, sənədini daha doğrusu tərcih etmişdir. Niyə görə? Çünki onun rəvayətləri daha çoxludur. Onun rəvayətləri daha çoxdur və onun sənədi tamdır. Onun sənədi tamdır. Bax, bu misal olaraq bilinir ki, hansı rəvayət məhfuzdur və hansı rəvayət şazdır. Və bundan sonra müəllif ikinci misalı gətirir. Hərfu bə, misalu şuzuz filmətni. Mə rəvahu Əbu Davud və Tirmizi min hədisi Əbdülvahid İbni Ziyad. Və bə hərfi ikinci mətində şaz olmağa misala dair demişdir ki, o hədis hansı ki, rəvayət edilmişdir Əbu Davud və Tirmizi rəvayət etmişlər Əbdülvahid İbn Ziyaddan və sözünə davam edərək deyir ki, müəllif min hədisə Əbdülvahid İbn Ziyad ənil əməş ən Əbi Salih ən Əbi Hureyrətə mərfuan izə sallə əhədukumul fəcrə fəliyyəttəci Ən yəmini. Deməli, rəvayət edilmişdir ki, Əbu Davud və Tirmizi rəvayət etmişlər Əbdülvahid İbni Ziyaddan, o da Əməşdən, o da Əbu Salihdən, o da Əbu Hureyrədən mərfu olaraq, yəni Allah Rəsuluna gedib çatmaq, yəni ondan rəvayət olunmaq şərti ilə, yəni Allah Rəsulu demişdir ki, sizdən biriniz fəcri qılarsa, qoy, sağ tərəfinə uzanaraq, belə deyək, sağ tərəfində uzanaraq yatsın. Bu hədisi həmçinin İmam Əbu Davud rəvayət etmişdir. Sünən kitabında, Kitab-ı Salətdə 1261 sayılı rəvayətdə ki, bu burada olan rəvayəti o məna ilə rəvayət etmişdir. Həmçinin bu rəvayəti Ət-Tirmizi rəvayət etmişdir. Sünənin kitabında Kitab-ı Salətdə 420 sayılı rəvayətdə və kitabda qeyd olunan İmam Ət-Tirmizinin rəvayətinin ləfsidir. Və sonra sözünə davam edərək deyir ki, Qaləl Beyhəqiyyü xaləfə Əbdülvahid ədədəl kəsirə fi həzə. Əl-Beyhəqi demişdir ki, Əbdülvahid bu rəvayətdə çox sayda olan kəslərə müxalif olmuşdur. Fə innən nəsə innəmə rəvahu min fiili Nəbi sallallahu aleyhi ve sellem. Belə ki, insanların çoxu, yəni əksəriyyəti bunu, bu rəvayəti, yəni Allah Rəsulü sallallahu aleyhi ve sellemin
feili, əməli kimi rəvayət etmişlər. Lakin, deməli, Əbdülvahid İbni Ziyad isə bunu, deməli, onun sözü kimi, yəni Allah Rəsulü s.ə.v-in sözü kimi rəvayət etmişdir. Qövli olaraq rəvayət etmişdir ki, bu da onu obri rəvayətlərdən fərqləndirir. Və sonra müəllif sözünə davam edərək deyir ki, lə min qavlihi, yəni sözlü deyilmiş, sözlü deyildir. Çünki bu hədis, bu hədisin əsli, yəni Allah Rəsulü s.ə.v-in feili ilə rəvayət edilmiş olandır. Və infərada Əbdülvahid min beynə siqat, əshabəl əməş, bihəzəl ləfs. Və Əbdülvahid bu sənəddə əməşdən gələn, əsablarından gələn siqalardan bu ləfslə, bu kəlmələrlə rəvayət edilmiş olan rəvayətdə tək qalmışdır. Yəni, infirad etmişdir. Buna görə də Əbdülvahidin rəvayəti nədir? Şazdır. Obri rəvayətlər nədir? Məhfuzdur. Bax, bu da həm şaza, həm də məhfuza misal olaraq istifadə edilə bilən iki misaldan ibarət idi. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, xəmisən hukmu şazi və məhfuz. Şaz ilə məhfuzun hökmü. Minəl məlumi ənə şazə hədisun mərdudun. Məlum olan budur ki, şaz mərdud olan hədislərdəndir. Yəni, şaz hədisin növü növ olaraq mərdud olan hədislərdəndir. Yəni, tərk edilməli, rədd edilməli hədislərdəndir. Əmməl məhfuzu fəhüvə hədisun məqbul. Amma məhfuza gəlincə, məhfuz məqbul olan, yəni qəbul edilmiş olan hədislərdəndir. Ona görə də şaz olan rəvayət rədd olunur, məhfuz olan rəvayət isə götürülür, qəbul edilir. Bax, bu cür bunu götürməyimiz lazımdır. Nə cür nə ki, münkər hədis rədd olunur, məruf hədis götürülür, məqbul olur, qəbul edilir. Həmsinin şaz hədis də rədd olunur və məhfuz hədis götürülür, məqbul olur və burada qalırıq Allahın izni ilə və gələn dərsdə inşallah müəllal hədisin növünü götürəcək və sonda uca Rəbbimiz Allaha həmd-i sana edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi ol, onların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.